Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın son məlumatını sizlərə təqdim edirik. İlk növbədə kanala abunə olmağınızı hər birinizdən xahiş edirik. Nazirlər Kabinetinin 23 dekabrda vermiş olduğu qərara istinadən Azərbaycan Respublikasının ərazisində COVID-19 pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar 190 manat məbləğində bir dəfəlik ödəmənin verilməsi haqqında qərar qəbul edilib. Qərarda qeyd olunur. COVID-19 pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə bir dəfəlik ödəmənin verilməsi şərtləri və qaydasına əsasən 190 manat məbləğində bir dəfəlik ödəməni almış şəxslərə müvafiq qaydalara uyğun olaraq təkrar yoxlama keçirildikdən sonra 190 manat məbləğində ödəmənin verilməsi bir dəfəlik şəkildə həyata keçirilsin. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi və Maliyyə Nazirliyi bu qərardan irəli gələn məsələləri həll edəcəyini vurğulayıb.